Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya vel mursalin vel akibetu lil muttaqin ve la udvana illa ala zalimin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli emma ba'd. Mühterem Müslümanlar, ilk önce sizi selamlıyorum. Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Amma sonra bugünkü dərsimiz deməli iki gün öncə sələfi qardaşlarımız bir dərs paylaşmışdılar WhatsApp sosial şəbəkəsində və başqa sosial şəbəkələrdə. Deməli dərsin adı belədir, 1 dəqiqə 23 saniyəli idi. Bəs dərsin adı belədir ki, Adil Rəcəbovdan etiraf, Suriyada cihaddır demişdim. Həmən qulaq astım bu 1 dəqiqə 23 saniyəli belə deyək, fayla və gördüm ki, burada deməli Adil Rəcəbov alimlər orada deyir, alimlərin də adını çəkir, belə deyir ki, alimlər belə deyiblər, lakin əsas adını çəkdiyi Şeyx Luheydana, belə deyək, Şeyx Luheydana iftira atır və Şeyx Luheydanın demədiyi sözü ona nisbət edir və ya onun sözünü təhrif edir, belə deyək, onun sözünü təhrif edir. Lakin gəlin birinci qulaq asaq görək, Adil Rəcəbov həmin sələfi qardaşların hazırladığı o 1 dəqiqə 23 saniyəli yazıda nə deyir? Bax belə, yəni Adil Rəcəbov burada belə deyək, danışır və alimin konkret Şeyx Salih Əl-Luheydanın sözünü təhrif edir və yalan deyir. Təhrif edir və ya yalan deyir. Yəni Şeyx Luheydan ümumiyyətlə Şeyx Luheydanın sözünə keçməzdən öncə bəzi şeyləri bəyan etmək lazımlı görürəm. Yəni ki, biz bilirik ki, Suriya hadisələri dırnaqarası Ərəb baharı deyilən olayların tərkib hissəsidir. Və bu olaylar təxminən 2010-cu ilin əvvəllərində, hətta 2009-cu ilin ortaları bəlkə demək olar və ya payızında demək olar başlamışdı və bu olaylar Tunisdən ilk olaraq başlamışdı
və oradan başqa ölkələrə sıçramışdı da, belə deyək. Və Misir hadisələri olmuşdu, ondan sonra bəzi başqa dövlətlərdə olan hadisələr, həmçinin Liviyada olan hadisələr və onun davamı olaraq da, belə deyək, 2010-cu ilin təxminən ikinci yarısından sonra Suriya hadisələri başlamışdır. Suriyada müəyyən hadisələr başlamışdır. Lakin Suriyada hadisələr başlayarkən bəllidir ki, təxminən 6 ay və ya 8 ay orada, yəni aktiv döyüşlər getməmişdir. Orada yalnız mitinqlər olmuşdur, nümayişlər olmuşdur, çıxışlar olmuşdur və xalq hakimiyyətdə olan o zümrədən müəyyən tələblər və s. tələblər irəli sürmüşlər, etirazlar etmişlər və s. Və aktiv, belə deyək, aktiv savaş hadisələri, yəni savaş, belə deyək, savaşmalar artıq 2011-ci ilin təxminən ortalarından və ya baharından, belə deyək, başlamışdır təxminən. Və müasir olan, müasir yəni zamanda istər vəfat etmiş əsrimizin alimləri, belə deyək, hamısı demək olar ki, ittifaq edib ki, nümayişlər və mitinqlər haramdır və məmnudur, qadağandır yəni. Yəni, kiçik istisna ki, bunu müəyyən şərtlər daxilində caiz görən bəzi kəsləri istisna etmək şərti ilə müasir alimlər demək olar ki, hamısının fikri eynidir ki, şeyxlərin ki, müzahiratlar, yəni mitinqlər və ya nümayişlərin keçirilməsi haramdır. Və bu məsələdə demək olar ki, əhlüsünlə və cəma arasında, müasir alimlər arasında ixtilaf yoxdur. Demək olar ki, ixtilaf yoxdur. Və bu hadisələr bəllidir ki, mitinqlərdən başlamışdır. Və başladığı zaman, həmin mitinqlər başladığı zaman, bütün sələf alimləri o Suriyada olan hadisələri pisləmişlər, cəmaatı o mitinqlərdən və s. çəkindirmişlər və bunun, belə deyək, acı nəticələr doğuracağını qeyd etmişlər və bu barədə bir çox sələfi alimlərinin, yəni böyük alimlərin fətvaları da vardır. Misal olaraq göstərmək olar, məsələn, Şeyx Fovzanın, Şeyx Abbadın, Şeyx Lüheydanın, həmçinin Şeyx Rabi bin Hadi Əl-Mədxəlinin və başqa şeyxlərin, sələfi şeyxlərin bu barədə fətvaları mövcuddur, yəni. Və Adil Rəcəbovun bu cür danışması və əvvəl dediyi Suriyada cihaddır dediyi sözü, yəni Şeyx Lüheydana nisbət etməsi, bu batildir, yanlışdır və yalandır. Çünki Şeyx Lüheydanın belə bir fətvası yoxdur. Şeyx Lüheydan, Hafizahullah, Suriya hadisələri başlayan vaxtdan Suriya hadisələrini qılanmışdır və xalqı hətta orada olan hakimə baxmayaraq ki, həmin hakimi müsəlman saymırdı və kafir olduğunu açıq aydın qeyd edirdi, lakin ona qarşı yəni güc olmadan aciz ola-ola, belə deyək, ona qarşı çıxmağı qadağan edirdi və ya onlara bunu caiz görmürdü ki, bu barədə şeyxin fətvaları vardır. Və Adil Rəcəbov bu 1 dəqiqə 23 saniyəli həmin danışığında orada belə demək mümkünsə 2 və ya 3 yalan danışır. Birincisi, bunu yəni Suriyada cihad olduğunu Şeyx Lüheydana nisbət edir ki, Şeyx Lüheydan belə deyib,
Çünki əvvəl deyib cihaddır, sonradan deyib fitnədir. Və ondan sonra deyir ki, bir çox sələf alimləri belə deyiblər və bu da yalandır. Çünki sələf alimləri, kibarul uləma, o hadisələr başlayan vaxtdan onlar yəni ümməti çəkindiriblər və orada cihad olmadığını, orada fitnə olduğunu bəyan ediblər. Və bu barədə fətvalar mövcuddur, yəni. Və üçüncüsü, deməli, Adil Rəcəbov nisbət edir, deməli, Şeyx Lüheydana söz ki, deyir ki, hətta vuruşmalısınız orada, hətta üçdə ikiniz qırılsa belə, yenə vuruşmalısınız. Yəni, belə bir söz, belə bir fətva nisbət edir, bu da yalandır. Yəni, Şeyx Salih bin Muhammed Əl-Lüheydanın bu barədə fətvası var. Ona ünvanlanan sualda o bunu rədd edir və inkar edir. Ki, indi mən keçirəm fətvaya və o fətvana da səsli onun belə deyə, yazısı da mövcuddur, onu da yayımlayacaqam. Onu da yayacaqam belə deyək ki, hər kəsən görsün, bilsin ki, mövzu məsələ nə yerdədir. Sadəcə, Adil Rəcəbovun bu cür danışması, o təbii ki, cəmaatı aldatmağa yönəlmişdir. Yəni, Adil Rəcəbov demək istəyir ki, əvvəl həm Şeyx Lüheydan, həm də başqa sələfi şeyxlər Suriyada cihad deyirdilər. Yəni, mən tabiydim alimlərə demək istəyir, alimlərin dediyinə tabi idim. Sonradan alimlər gördülər ki, orada fitnədir, fikirlərini dəyişdilər və alimlər fitnə deyəndən sonra mən də alimlərə tabi olaraq mən də fikrimi dəyişdim. Yəni, Adil Rəcəbov belə deyir, demək istəyir və ya belə deyir və bununla cəmaatı anlatmaq istəyir və ya anladır. Çünki sələf alimləri birincisi orada, yəni Suriyada cihad olduğunu deməyiblər. Əksinə ümməti oradan çəkindiriblər. Bu barədə Şeyx Fovzanın, bu barədə Şeyx Abbadın, bu barədə Şeyx Rabi Əl-Mədxəlinin və Şeyx Lüheydanın özünün fətvaları mövcuddur ki, ora getməyi yasaq edir gənclərə, gedməməyə çağırır və orada fitnə olduğunu bəyan edirlər. Bu barədə fətvalar mövcuddur. Və bu da təbii ki, batildir. Yəni, Adil Rəcəbovun bu cür mövqeyi nümayiş etdirərək, güya ki, özünün, belə deyək, alimlərə tabi olduğunu göstərməsi təbii ki, batildir və cəmaatı aldatmaqdır. Yəni, cəmaat bilsin ki, bu belə deyildir, yanlışdır. Və palavradır, yəni cəmaatı aldatmağa yönəlmişdir. Lakin Şeyx Lüheydanın hafizəhullah fətvasına gəlincə şeyxə belə sual verilir ki, bəs sual səmahatul valid nəşərə bədəxum kəlamən əv nüşərə kəlam mənsub ilə səmahatəkum bil internet məfədəxu təyidə səvrat və suvar fi bədil bilədil ərabiyyə kəsuriyyə alə hüqqamihə və in qutilə sülüsü minə şəbi li yəbqə sülsəni fəhəl yəsuxun nisbət zəlikə iləykum. Sual verilir ki, deyir ki, bəziləri belə bir kəlam nəşr etmişlər, yaymışlar və ya möhtərəm sizə, yəni hörmətli şeyx sizə nisbət edilən belə bir internetdə kəlam yayılmışdır, nəşr edilmişdir ki, bəs güya siz demişsiniz ki, bəs inqilabları
yəni bəzi ərəb ölkələrində olan inqilablara, məsələn Suriyə kimi və onun hakiminə qarşı demişsiniz ki, bəs belə deyək, inqilab etmək olar, ona qarşı çıxmaq olar və hətta demişsiniz ki, bəs üçdən biri qırılsa və əhalinin üçdə ikisi qalmış olsa belə ona qarşı çıxılmalıdır və savaşılmalıdır. Və bu, sizə nisbət edilən bu söz doğrudurmu? Belə bir sual verilir və sonra sual davam edir həmçinin. Deyilir ki, ثُمَّ يُسْأَلُ وَيَقُولُ مَتَى يَجُوزُ الْخُرُوجُ عَلَى الْحَاكِمِ الْكَافِرِ وَهَلْ لِكُلِّ أَحَدٍ أَنْ يُحْكَمَ بِكُفْرِ حَاكِمِهِ ثُمَّ يَخْرُجُ عَلَيْهِ وَمَا ضَابِطُ ذَلِكَ حَفِظَكُمُ اللَّهُ. Sonra deyir, sual edən sual verərək deyir ki, bəs nə zaman kafir olan hakimə qarşı xuruc etmək caizdir və hər hansı bir kəsə, yəni hakimində küfür görən bir şey kəsə onun əleyhinə son hökm etməsi, yəni küfrünə hökm etməsi və sonra da onun ona qarşı çıxması caizdirmi yəni? Və Allah sizi qorusun, bəs bunun qaydaları nədən ibarətdir? Belə bir sual verirlər Şeyx Salih İbni Muhammed Əl-Luhaydana, Hafizahullah, və Şeyx cavab verərək deyir. Əşşeyx Luhaydan Hafizahullah, Həzə fil həqiqə mə qultu, ən həzə yufəl. Şeyx Luhaydan, Allah onu qorusun, deyir ki, həqiqətdə mən bu sözü, mən bunun edilməsini deməmişəm. Baxın, nə deyir? Deyir, mən bunun edilməsini deməmişəm. Və amma bin nisbəti ilə hakimi Suriyə, hakimi Suriyə Nusayri leysə bi muslim və Nusayriyə cüz'un minəl fatimiyyin əd-dəvlətül fatimiyyə əlləzine yəqulu uləmau ənhum ən zahirəhumur raftu yətəzəhərunə bi ənəhum rafida və batınəhum kufrun məhdun kufrul məhdu həzə min cənib və min cənibi əxir əydən huvə bəsi təbəa li hizbil bəs əlləzinə yərəunə ənil bəs huvar rəb rəbbəhum həttə fi cəraidihim yənşidunə şiirən bi ən Bəs huvar rabbu la şərikə ləhu. Şeyx Luhaydan sonra sözünə davam edərək deyir ki, amma Suriyə dövlətinin, yəni hakiminə gəlincə, yəni onun nisbətinə gəlincə, Suriyənin hakimi Nusayridir, müsəlman deyildir. Suriyənin hakimi Nusayridir, yəni əqidəsi Nusayridir, dini Nusayridir, müsəlman deyildir. Nusayrilər Fatimilərin bir hissəsidir, bir dəstəsidir yəni. Fatimilər dövlətinin, hansılar ki, alimlər onlar barədə demişlər ki, onlar, yəni zahirləri rafizidirlər, hansılar ki, rafiziliyi izhar edirlər, lakin batinləri açıq aydın küfürdür. Yəni, batiniyyə məzhəbidir. Yəni, Nusayri məzhəbi batiniyyə məzhəbidir. Bu bir tərəfdən. Lakin başqa bir tərəfdən həmçinin o bəasidir. Yəni, bəas partiyasının üzvüdür və ya sədridir, belə deyil, başçısıdır. Hansı ki, bəas partiyasına tabidir. Hansılar ki, bu görüşdədirlər ki, bəas onun Rəbbidir. Bəas bir Rəbdir, onun Rəbbidir. Hətta onların qəzetlərində belə bir şeirlər, nəşidlər yazırlar ki, bəs Bəas bu Rəbdir və onun şəriki yoxdur.
Bəs, yəni Bəs partisi o bir rəbdir və onun şəriki yoxdur. Bunu Şeyx Luheydan deyir və sözünə davam edir. Sözünə davam edir. Və bin nisbətilil müzahirat ənil xuruc ələl hakimu şəri lə şəkkə ənilləzi əqulu bihi ənnə və yəqulu bihi əhləl ilim umumən lə yəhil لا يهل ولا لا يهل لأحد أن يخرج على الوالي المعتبر شرعا حتى ولو كان الوالي له مخالفات لا يجوز إلا إذا حصل كفر بواح يعني ظاهرا ليس خفي يعني يكون أعلان كفره يقول مثلا الصلاة ليست بلازمة أو كما يقول القذافي كل السنة لا حاجة لنا إليها القذافي يقول أن السنة جميعا لا حاجة إليها يكفينا القرآن. Bundan sonra Şeyx Luheydan Hafizəullah sözünə davam edərək deyir ki, amma mitinglərə gəlincə, nümayişlərə gəlincə və ya şəri olan hakimə qarşı xuruc etməyə gəlincə şək yoxdur ki, mən deyirəm ki, həmçinin elm əhli ümumən bunu demişdir ki, bu halal deyildir. Heç bir kəsə şəri cəhətdən möhtəbər olan valiyə, başçıya qarşı xuruc etməsi halal deyildir. Baxın, Şeyx Luheydan, haşiyə çıxıram, Şeyx Luheydan burada hətta Suriyanın hakimini şəri hakim adlandırır. Hətta Suriyanın hakimini şəri hakim adlandırır. Hətta və ləu kənəl vəli ləhu müxalifət. Hətta validə müxalifə, yəni şəriətə müxalif olan şeylər olmuş olsa da ona qarşı çıxılması caiz deyildir. Hətta ondan açıq aydın küfür hasil olmayana qədər. Yəni zahir olan, məxfi olan yox, gizli olan yox. Yəni ondan hasil olan küfür açıq aydın olmalıdır, gizli olmamalıdır. Yəni o bu küfrünü elan eləməlidir. Yəni küfrü yaymalıdır, dəvət eləməlidir o küfrə. Necə ki məsələn deyər ki, namaz bizə lazım deyil, misal üçün. Deyər kimsə namaz bizə lazım deyil. Və ya məsələn Qəzzafinin dediyi kimi demiş olar ki, hansı ki deyirdi ki, bütün sünnətlər ki bizim ona ehtiyacımız yoxdur. Qəzzafi deyirdi ki, bəs sünnətlərin hamısına ehtiyacımız yoxdur, ehtiyac yoxdur. Quran bizə kifayət edər. Yəni sünnənin məşru olmasını inkar edirdi Qəzzafi. Amma Suriyə və bundan sonra sözünə davam edərək deyir ki, fə amma Suriyə فلا شك أن الحاكم نصيري وحزب البعث معروف وإذا قدر أهل الشام على أن يتخلصوا من هذا فأنا أعتبر هذه من محاسنهم ومزاياهم. Deyir ki, amma Suriyaya gəlincə şək yoxdur ki, onun hakimi Nusayridir və Bəas partiyasındandır. Bəlli olan, məruf olan, tanınmış olan. Və əgər Şam əhlinin qüdrəti çatırsa ki, ondan xilas olsun, yəni gücləri çatır, qüdrətləri çatırlar, qadirdilər buna. Əgər mən bunu deyirəm ki, bunu etmələri yaxşıdır və bu daha doğrudur, daha düzgündür. Lakin xilas olmaları
Yəni əgər qüdrətləri olarsa. Amma indiki durumda, yəni hər halda bugünkü günəcən olan durum budur ki, yəni onlar hələ də bax 2018-ci il olsa da hələ də gəlib, belə deyək, ondan o Bəşər Əsəddən qurtulma imkanı olmayıb baxın. Ya o yenə də oturub orada öz işindədir. Və bundan sonra Şeyx Lüheydan sözünə davam edərək deyir ki, Əmmə sülsü və ənə əşərtu əni sülüs kəlmə qeyri vadihə Əl-İmamu Malik yurbə ənhu və qad lə yəsuh ənəhu yəqul yəcuzu huvə qatlu sülsü li səlahi sülseyn Lakinni mə qultu ən ya əhli Suriya qumu və əctəhidu hətta yuqtəl sülsəkum. Bundan sonra bax, əsl bizə lazım olan məsələ gəlir. Və Şeyx Lüheydan Hafizəullah deyir ki, amma üçdən bir məsələsinə gəlincə mən işarə edirəm ki, bəs üçdən bir məsələsi İmam Malikdən rəvayət olunmuşdur ki, hansı ki səhih deyildir ki, o demişdir ki, bəs hətta üçdən ikisi islah olmuş olarsa, üçdən birinin qırılması, qətl edilməsi caizdir. Ki, İmam Malik belə fətva vermişdir, lakin bu səhih deyildir. Yəni, İmam Malikdən rəvayət olan bu rəvayət səhih deyildir. Bu, səhih deyildir. Lakin, deyir, mən belə deməmişəm ki, ey Suriya əhli cəmatı, qalxın və içtihad edin, çalışın ki, hətta üçdən biriniz qırılsın. Yəni, mən belə bir söz deməmişəm. Baxın, Şeyx Salih bin Muhammed Əl-Lüheydan belə bir söz dediyini inkar edir. Məmdir, belə bir söz deməmişəm. Lə iləhə illallah. Və bundan sonra şeyxin mətni belə deyir, davam edir, uzun bir fətvadır ki, danışır, lakin bizə lazım olan əsas hissə budur ki, şeyx nə Suriyada cihad olduğunu demişdir, nə də üçdən birinin güyə qırılması, həmçinin Adil Rəcəbov orada təhrif edir, yəni şeyxin sözünü. Adil Rəcəbov deyir ki, hətta üçdə ikiniz qırılsa da vuruşun, yəni elə deməmişdir. Şeyx demişdir ki, üçdən ikiniz sağ qalıb, üçdən biriniz qırılsa da, nə cür nə ki, İmam Malikdən səhih olmayan rəvayətdə deyildiyi kimi. Üçdən biriniz qırılmış olarsa. Yəni, bu cür deyib Şeyx Lüheydan. Amma Adil nə deyir? Adil deyir ki, hətta üçdən ikiniz qırılmış olsa da vuruşun. Ki, bu batildir və yalandır və düzgün deyil. Və Şeyxin sözünün təhrifidir. Şeyxin sözünün təhrifidir. Ona görə də Adil Rəcəbovun bu 1 dəqiqə 23 saniyə ərzində dediyi o sözlər batildir, yalandır və təhrifdir. Bunu demək istəyirdim və mən həmin fətvanın da mətnini, belə deyək, səs yazısını yayacağım Allahın izni ilə və hər kəsən görsün ki, məsələ nə cürdür və şeyx bu məsələni nə cür demişdir. Müxtəsər bu qədər. Allah bilir. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.